yazdığı musiqiləri, operaları və musiqili komediyaları ilə dünyaya səs salan bəstəkar ilk öncə güllələnmiş heykəllər abidəsinin önündə yad olunub. Tədbirdə çıxış edən Mədəniyyət və Turizm Nazirinin müavini Ədalət Vəliyev, Üzeyir Hacıbəylinin doğum gününün Azərbaycan xalqı üçün musiqi bayramına çevrildiyini bildirib. Azərbaycan mədəniyyətinin formalaşmasında dahi bəstəkarın müstəsna xidmətləri olduğu vurgulanıb. Operadır, baletdir, simfonik musiqi, kamera musiqi, musiqi təhsil, lab caz da Üzeyir bəylə bağlıdır. Çünki Üzeyir bəy olmasaydı, bizdə nə təhsil olardı, nə opera, heç bir şey olmazdı. Biz harasız bir Türkmenistan ya Tacikistan səviyyəsində olardı. Amma baxın, bugün Üzeyir bəyin musiqisi Amerikadan başlayarkən Kaliforniyadan Çinə qədər hər yerdə səslənir. Daha sonra tədbir Bakı Musiqi Akademiyasında davam edir. Dövlət Xor Kapellası və Müdafiə Nazirliyinin nümunəvi hərbi orkestri Üzeyir sevərləri çıxışları ilə feyz yad edir. Belə bir musiqiçi yoxdur ki, belə bir ifaçı yoxdur ki, musiqini anandan onun əsərini tanımasın. Onun elə gözümüzü açıb onun arşım alanını, onun Leyli Məcnununu eşitmişik. Düşünürəm ki, bütün bu musiqi bayramları artıq bizim Azərbaycanın şəhərində Şuşada keçirməyin zamanı gəlir çatır və inşallah ki, bu bayramları biz Qarabağda, Üzeyir bəyin vətənində, torpağında keçirdəcəyik.